Lənkəranda 56 yaşlı kişini elektrik cərəyanı vuraraq öldürüb. Hadisə rayonun Girdəni kəndi ərazisində qeydə alınıb. 1967-ci il təvəllüdlü kənd sakini Rövşən Dədəxanoğlu Yüzbaşıyev balıq tutmaq məqsədi ilə əlində olan qırmağı kanala atmaq istəyib. Bu zaman onun qırmağı yüksək gərginlikli Elektrik xəttinə toxunub, onu elektrik cərəyanı vurub və hadisə yerində ölüb. Qeyd edək ki, kanalın yaxınlığından yüksək gərginlikli elektrik xətti keçir və elektrik xətlərinin yerlə məsafəsi azdır. Fəkləbəli rayon prokurorluğunda araşdırma aparılır. Sumq'a bədbəxt hadisə baş verib. Hadisə rayonun Yenikənd kəndində qeydə alınıb. Belə ki, Gəncə şəhər sakini 2009-cu il təvəllüdlü Aysel Süleymanova Kürçayının kənd ərazisindən keçən hissəsində çimərcən batıb. Nəticədə 14 yaşlı qız ölüb. Meyit Kürdən çıxarılaraq aidiyyəti üzrə təhvil verilib. Məlumata görə yeniyetmə qız ailəsi ilə birlikdə istirahətə gedibmiş. Faqla bağlı araşdırma aparılır.